Sonra Milli Məclisin deputatları deyici, döyüş bölgəsi yoxdur, qıllara çıxat maaş vermək lazım deyil. Gəlsin burada bu Kamazın bortundan olan, Uralın bortundan olan qarda deputatın uşağı gəlsin, onu da görüm nə olur. Ön cəbhədə olan, eləcə də yüksək dağlıq ərazilərdə xidmət göstərən hərbiçilər maaşlarının yarı-bayarı azaldılmasına etiraz edirlər. Qeyd edək ki, bir neçə gün əvvəl Milli Məclisin sədri Sahibə Qafarova və bir neçə millət vəkili hərbçilərin maaşının azaldılmasını haqlı hesab etmişdilər. Sonra Milli Məclisin deputatları deyici, döyüş bölgəsi yoxdur, qıllara çıxat maaş vermək lazım deyil. Gəlsin burada bu Kamazın bortundan olan, Uralın bortundan olan qarda deputatın uşağı gəlsin, onu da görüm nə olur.